Azərbaycanda fəaliyyət göstərən 46 dövlətin səfir və müvəqqəti işlər vəkili, həmçinin 50-yədək diplomatik korpusun və xarici təşkilatın nümayəndələri mədəniyyət paytaxtı olan Şuşaya səfər etdilər. Bu rəqəmi əbəs yerə səsləndirmədim. Bundan əvvəl də onların işğaldan azad olunan ərazilərə mütəmadi olaraq səfərləri təşkil olunub. Lakin bu miqyasına görə ən böyük səfərdir. 46 dövlətin səfiri arasında ATƏT-in Minsk qrupuna həmsədirlik edən ölkələrin, Amerika Birleşmiş Ştatları, Fransa və Rusiyanın səfirləri gözə dəymədi. Bu üç ölkənin səfiri Azərbaycan hökumətinin dəvətini qəbul etmədilər və Şuşaya getməkdən imtina etdilər. Bununla bağlı keçmiş Xarici İşlər Naziri politolog Tofiq Zülfüqarov öz Facebook hesabında status paylaşıb. O bildirib ki, Minsk qrupu nəhayət ki, ölüb. Hesab eləyirəm ki, bu səfirləri izolyasiya eləmək lazımdır. Nə rəsmilər onları qəbul eləsinlər, nə də onların tədbirləri ki, dəvət eləyirlər kimisə. Bununla biz münasibət göstərəcək ki, siz bizə lazım deyilsiniz. Onların rəsmi bayramları vardı. Məsəl üçün, iyunda Rusiyanın, iyulda Amerika Birleşmiş Ştatların. İndi üzümüzə gələn o Bastilya hücumu var, Fransanın milli bayramıdır. İndi mən soruşuram, o tədbirə gedən adamlar, yaxşı, bu səfir, bu ölkə hörmətsizlik edib bizim o Şuşaya səfərə getmir. Biz nəyə gedirik ora rəsmi qabula? Mən hesab eləyirəm ki, bu məsələdə biz həm belə deyək, rəsmilər, həm ictimaiyyət olaraq ciddi şəkildə mövqe göstərməliyik. Və onlar hiss eləsinlər ki, Azərbaycan xalqının, Azərbaycan ictimaiyyəti bu cür addımları qəbul eləmir. Münaqişənin həlli istiqamətində heç bir addım atmayan, fəaliyyətlərinin məğzi əsasən quru səfərlərdən ibarət olan həmsədir ölkələr bununla da neçə illər ərzində gözlərə külfürdü. Onsuz da Azərbaycanda nüfuzu aşağı olan ATƏT-in Minsk qrupu bu səfərdən sonra daha da gözdən düşəcək. Minsk qrupuna həmsədirlik edən ölkələrin Azərbaycanla münasibətinə nəzər salaq. 44 günlük vətən müharibəsində də, post-müharibə dövründə də Fransanın üzünü gördük. Qalır Amerika Birleşmiş Ştatları ilə Rusiya. Azərbaycan bu ölkələrlə strateji tərəfdaşlıq əlaqələri qurdu. Lakin onların sonuncu addımı ictimaiyyətin gözündə bu dövlətlərlə əlaqələrin gələcək inkişafına ciddi ziyan vuracağını istisna etmir. Xüsusilə də Qarabağ nizamnaməsinin yeganə qarantı kimi çıxış edən Azərbaycana dost olan Rusiyanın mövqeyi başa düşülən deyil. Son 10 illiklər ərzində ilk dəfə olaraq Rus diplomatı Amerika Birleşmiş Ştatlarının səfiri ilə bu cür rəğbətsiz bir vəhdət nümayiş etdirdi. Bilirsiniz, siyasi məqsədlərə görə Rusiya istəyir həm Türkiyə Rusiya tandemində iştirak eləsin və orada onun mövqeyi artıq mövcuddur. Amma ehtiyat üçün, yəni manevru çoxaltmaq üçün onlar həm də o Minsk qrupanın çərçivəsində də mövqeyləri saxlamaq istəyirlər. Rusiya üçün o Minsk qrupasının çərçivəsində hansısa bəzən erməni pərəst addımları ya da mövqeyi nümayiş eləmək üçün biz o, belə deyək, meydanı bağlanmalıyıq. Və bəllidir ki, orada o Minsk qrupanın, belə deyək, gündəmə, Rusiya siyasətində gündəmdə saxlanmasının əsas maraqda olan tərəf Xarici İşlər Nazirliyidir. Və biz bilirik ki, o Xarici İşlər Naziri hansı milliyyətə mənsubdur və s. Şuşa səfərini müşayiət edən Prezidentin xarici siyasət məsələləri üzrə köməkçisi Hikmət Hacıyevin jurnalistlərə verdiyi məlumata görə, diplomatik korpusun Qarabağın mədəniyyət paytaxtına səfəri Prezident İlham Əliyevin şəxsi tapşırığı ilə təşkil edilib və bu səyahət Qarabağın azad edilmiş bölgələrinə 7-ci səfərdir. Bugün Qarabağda quruculuq işlərinin aparıldığı bir vaxtda Azərbaycan ona dost olan və düşmən mövqeyində olan ölkələri tanıdı.